rütubətiyə malik olan hava, 1 kub metr hava 20 dərəcəyə qədər soyuyarsa nisbi rütubəti hesablayın. Bax, 30 dərəcə neçə qram su buxarı uşaqlar? 30 qram. Deməli, 30 qramın 100%'dir. Düzdür? 100%'dir. Deməli, nisbi rütubət isə 34% verir. İndi görək, neçə qramın 34%'dir? Hə? Neyəcəm? X qram 34%'dir. X buradan bərabər olacaq neçəyə? 10 tam onda 2'ye. 10 tam onda 2 qram. Deməli, 30 qramın 100% olanda 10 tam onda 2 qramın 34%'e bərabər. Deyir ki, indi bu 30 dərəcəlik hava 20 dərəcəyə qədər soyuyubsa, 20 dərəcəyə neçə qram su buxar olmalıdır? 17 qram. 17 qramın 100%'dir. Bunu bilmirəm. Hə? Çünki məndən nə istəyir? Nisbi rütubətdir. Həmin soyuyan hava nisbi rütubətini istəyir. 10 tam onda 2 qramın x%. X da buradan bərabər olur 60%. Başa düşdünüz? İndi keçəlim davam məsələsinə. Deyir ki, məsələdə deyir ki, orta ində yerləşən dağın ətəyində temperatur 15 dərəcədə, atmosfer təzyiqi isə 700 mm civə sütuna bərabərdir. Orta enlik deyəndə deməli bu dəniz səviyyəsinə. Dəniz səviyyəsində onda nə edirdik? Nə edirdik? 760'dan çıxırdıq. Düzdür? Deməli 760'dan çıxdım mən. 760'dan çıxdım. Neçəni? 700'ü. Neçə qaldı? 60 mm civə sütunu. 60 millimetrim. Neçə metr edirdi? Milimetrə deyirdim. Bir dənə sıfır artırdım. 600 metr. Deməli, 600 metrdə havanın temperaturu neçədir? Müsbət 15 dərəcədir. Zirvədə temperatur verir, -6 dərəcə. Düzdür? Ətəkdən zirvəyə doğru getdikcə temperatur aşağı düşür. Nə edəcəm? 15'dən çıxdım. 15'dən çıxdım. -6 neçə elədi? 21 dərəcə. Bu 21 dərəcəm neçə metrdə dəyişir? 3500. Sol, 3500 metrdə dəyişir. Bəs bura qədər 600 metrdə var axı. Bizdən dağın hündürlüyünü istəyir. Nə edəcəm? 3500 üstünə gələcəm. Neçəni? 600. Oldu neçə? 4100 metrə bərabər. Çatdı? Başa düşmədiyiniz yer qaldı. Bir də təzə gedək zahına. İndi keçək bu kəsmə yüksəkliyi məsələsinə.